Gəncə 2019-cu il üçün Avropanın idman şəhəri statusuna namizədliyini irəli sürəcək. Buna qədər isə şəhərdə idman sarayının tikintisi, 8 futbol meydançasının salınması mövcud, Olimpiya idman komplekslərinin yenidən qurulması və Gəncə Təhsil İdman Mərkəzinin rekonstruksiyası planlaşdırılır. Gənclər günü münasibəti ilə şəhər rəhbərliyi ilə gənclərin görüşündə eləcə də ona yaxın gənc işlə təmin olunub. Gəncənin ali və orta ixtisas təhsili məsələlərində oxuyan şəhid ailələri və Qarabağ əlillərinin övladları, habilə valideynlərindən biri və ya hər ikisini itirən 40-a yaxın tələbə təhsil haqqından azad edilib. 2017-ci ildə göstərdiyi xüsusi fəallığa görə müxtəlif dövlət qurumu və gənclər təşkilatları, habilə gənclər Gəncə Şəhər İcra Hakimiyyətinin təşəkkürnamə və fəxri fərmanları ilə təltif olunublar. Seçilən gənclər arasında ARB Kəpəz kanalının əməkdaşı Elnur Şabanzadə də var. Gənclər təşkilatları ümumilikdə 6 tələbə gənclər təşkilatı fəaliyyət göstərir Gəncə şəhərində, 3 universitet və 3 kollec nəzdində. Ondan başqa 8 gənclər qeyri-hökumət təşkilatımız var, 6 klubumuz. Yəni bunların hər birində yüzlərlə gənc təbii ki cəmləşir və bu günləri Gəncədə təhsil alan gənclər də təxminən 15 mindən artıqdır, yəni bu ali təhsil ocaqlarında. Bu da bizə imkan verir ki, bu tədbirləri çox yüksək səviyyədə gənclərin məhz iştirakı ilə, fəallığı ilə keçirək.